Beş kəndin sakinləri uzun illərdir mavi yanacaq problemindən əziyyət çəkirlər. Söhbət Qusar rayonunun Qaratoba, Cilahoba, Hasatala, Nəcəfoba və Torpaq Körpü kəndlərindən gedir. Yerli sakinlər bildirir ki, ətrafdakı yaşayış məntəqələrinə qaz çəkilsə də, adı çəkilən kəndlər sanki unudulub. Hətta kənd ərazisində yerləşən təsərrüfatlar belə mavi yanacaqdan istifadə edir. Lakin onlar hələ də qış aylarında mənzillərini odunla qızdırmaq məcburiyyətində qalıblar. Bizdə qaz yoxdur. Qonşu kəndlərdə hər yerdə var. Bizim üçün yoxdur. Balaca uşaqlar var evdə. Hamısı soyuqdan çətindir qış vaxtı. Hörmətli prezidentimiz hər yerdə qərar veriblər ki, qaz çəkilsin. Cəmaat üçün yaxşı olsun. Bu qədər bu ölkədə irəliləyiş var. Niyə bizim üçün qaz olmamalıdır? Biz mavi qaz tələb eləyirik. Hara lazımdır o orqanlardan. Qışda qaz yox. İşıq biraz külək olan kimi işıqlar sönür. Uşaqlar var, nəvələr var. Soyuqdan qaldılar belə, aciz. Ona görə mən artıq dərəcədə xahiş edirəm ki, qoy bir əncam qursunlar bu beş kəndə. Hər yerdə, yaxın kəndlər, böyrümüzdən qaz gedirək, bir kilometr məsafə var. Oradan bu kəndi çəkməyə nə var ki? Nə turba gedir onu? Kənd sakinləri deyir ki, odun əldə etmək də müşkülə çevrilib. Çünki yaxınlıqdakı meşə sahələri qoruq elan edildiyindən onlar odun almaq üçün 60-70 kilometr məsafə qət edərək rayon mərkəzinə getməlidirlər. Bu isə həm vaxt itkisi, həm də əlavə xərz deməkdir. Milli park eləyib meşəni, da oradan odun getirməyə icazə yoxdur. Bir at arabası getirsə 500 manat, 600 manat arabanı da götürürlər, qalmışıq belə cəriməliyirlər. Qazımız yox, biz hara müraciətdir. Orada bir yer var, bağ var. Onlar qaz çəkir. Tağarubada parnik var, qaz çəkir. Amma bu 5-6 kənd qalıb qazsız. Uşaqlar var körpə. Hələ mən özümdən götürürəm. 3 dənə mənim balam var körpə uşaqlardır. Da odun da vermə. Odun dalınca gedirik, icazə vermirlər. Deyirlər ki, qoruqdur. Qusara gedir, qusara da bizə baha başa gəlir. 600-700 min manat deyəcəm, bizə bir dənə qışlıq odun gəlir. Bu cəmatda iş yoxsa, deyək. Qaza həsrət qalan 5 kəndin problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, məsələ 2019-2023-cü illər dövlət proqramı çərçivəsində həllini tapacaq. Yaşayış məntəqələrinin qazlaşdırılması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində həyata keçirilir. Hal-hazırda reallaşmaqda olan bu proqram 2019 və 2023-cü illərə əhatə eləyir. Qusar rayonunun qeyd olunan 4 kəndi də qazlaşdırılmayan yaşayış məntəqələridir və buraların da qazlaşdırılması ilə bu proqram çərçivəsində hesab edirik ki, mümkün olacaqdır. İndi sakinlərə 2 ildə səbr etmək düşür. İnanırıq ki, deyilən vaxt ərzində problem həllini tapacaq və sakinlər mavi yanacağın istisinə qızınacaq.